hasarsız çimərliklərini göstərmək istəyirəm. Mən bura bu çimərliyə gələnə qədər bəlkə bir buna bənzər, bilmirəm, 40-50 çimərlikdən keçdik. Yəni mənim üçün açıq onların bir çox fərqi yox idi, amma hərəsinin öz adı və birində hamısı da pulsuz. Biz indi Florida ştatının çimərliklərindəyik. Pullu deyilən bir şey yox. Hamısı pulsuz və eyni zamanda çimərliklərində özlərinin çimmək üçün, yumaq üçün yerləri, paltar dəyişmək yerləri, parking, hamısı pulsuz. Yəni faktiki biz turizm cəlb etməkdən danışırıq, amma turizm ilk növbədə sən vətəndaşların içində, öz sakinlərin içində, daha sonra gəlmələr içində. Bax, burada hamısı gördükləriniz, bax, bu saat iyul ayının qızmar istisidir və görürsünüz ki, nə qədər adam var. Və daha çox mən maşınların nömrələrinə fikir verdim, hələ də daha çox Florida ştatının sakinləri, amma gəlmələr də əlbəttə çoxdur. Ümumiyyətlə, Amerikada tanınır öz çimərliklərinə görə. Həqiqətən də çox təmizdir su, özünüz də görürsünüz. Qum təmiz, ətraf təmiz. Və eyni zamanda heç yerdə siz, deyək, bir hasara rast gələ bilməzsiniz. Bizdə hər yeri bağlayırlar, hərəsi bir hasar tikir, öz altına qoyur, özünküləşdirir və yerli cəmaat da gələ bilmir. Mən bax, burada bayaqdan nə qədər gəzirəm və belə bir şeyə rast gəlmədim. Və xatırlıram, bizim gelişimizə bir izləyici zəng eləmişdi Mərdəkandan. Deyirdi, biz nəsillik ki, burada yaşamışıq. Amma indi isə öz çimərliyimizə çıxa bilmirik. Çünki hasara alıblar, kiminkidirsə, pul ödəməlisən, maşın saxlamaq üçün pul ödəməlisən, yunmaq üçün pul ödəməlisən, suya girmək üçün pul ödəməlisən. Yəni, həqiqətən qalıb gücə nəfəs almaq üçün də su ödəyəsən. Bax, bizim kimi neçə çimərliyə baş çəkdim. Yəni, heç yerdə siz bax, burada nə bir hasar görə bilməzsiniz. Bax, görürsünüz, lifeguardlar, qoruyucular üçün yerlər var. Oturacaqlar, ya, bu oturacaqlar adamlar özləri ilə gətirir, herhalde burada olanları sizdən deyirəm. Amma yılmaq üçün bir duş qəbul edəmək üçün ayaq yolu hamısı tikilib, hamısı da dediyim ki, pulsuzdur. Və siz ələqsiz də yayda bunların əhəmiyyəti var. Yəni, nəzər olmalı sənk adamlar harbi istirahat edirlər və əgər gediş-gəliş qiyməti də yüksəlirsə, benzin də qiyməti artırsa, səbəb edir ki, hər şey bir deməkdir. Və vəqtə belə olanda ailələrin də vəziyyətini çətinləşdirir. Görsünüz nə qədər adam var. Yəni, hələ bir həftə içərisidir. Yəqin ki, həftə sonları daha da çox adam olur. Vəqtə dünyada indi hamı hələ xüsusi Amerikada baş verən hadisələri danışır. Mən deməliyim ki, doğrudan da səhərisi günü, yəni Donald Trump'a o gün olan günü səhərisi doğrudan da bir narahatlıq hissi olunurdu. Yəni, təhlükəsizlik artmışdı. Yoxlamalar daha çox idi. Və adamlarda biz, mən deyərdim ki, qəzəb hissi olunurdu. Gəlmələrə qarşı, gedənlərə qarşı, prezidentə qarşı, demokratlara qarşı. Amma yəni, bir-iki günlük təxminən bəyənsizlik var idi. Yəni, bu hücumun kim tərəfindən olması məlum deyildi. Və açıqı ümid edirdi ki, kəşkə biz müsəlmanı olmasın, yaxud bizim bölgəmizdən yaxın adam olmasın. Çünki bu həqiqətən çox böyükdür. Buna istifadə olunacaqdır. Yəni, bu vəziyyət daha da gərginlik, daha da artırılacaqdır. Və siz gördünüz ki, haberlərdən öyrəndiniz ki, Trump'a hücum edən ilə Respublikaçı bir gəncilik 20 yaşlarında. Və eyni zamanda yəni, bu hadisə nə qədər ağırlı, faciəli hadisə olsa da, yəni, hər halda Trump üçün
çox problemsiz ötmüşdü. Yəni bugün artıq Trump iştirak edir respublikaçıların konvensiyasında və bu konvensiyada onun özünə incidici prezident elan edəcəyi gözlənilir. Yəni bilər, tezliklə bu hadisələr arxada qaldı. Əlbəttə, hələ də mən qandırıq bu araşdırmanı orada nə baş verir, daha yaxşı tədbir görə bilərdim, təhlükəsizlik xidməti. Əlbəttə ki, bu araşdırmalar hələ çox gedəcək, amma bir zamanda həyat çox tez bir zamanda məcrasına qayıtdı və yaxşı ki, yəni bu böyük bir nifrət kampaniyasına böyümədi. Bu başqa məsələ ki, əlbəttə, Trump bundan istifadə edəcək. Yəni, klasikar, qəhrəman, biz hər gün necəsə ona bir referanslar edildiyini görürük. Məsələn, bugün artıq hakim qeyd edib ki, Trumpa qarşı olan işi kənara atılır. Yəni, şəxsi maillardan istifadə etməsinə dair açılmış işi və Trump da bunu salamlayıb. Əlbəttə ki, bu onun üçün gözəl xəbərdir və o ümid etmək istəyir ki, ona qarşı olan 90-dan artıq digər işlərdir, məktəb işləri də bu cür ona güzəş edə bilər. Yəni, dedim ki, əlbəttə Trump bu situasiyada özü üçün faydalanır, faydalanmaması mümkün deyildir. Amma eyni zamanda bu bir, belə deyək, nifrət kampaniyasına böyümədi və bu öz özündə də yaxşı göstərmişdir. Və adamlar görsün ki, həyat davam edir Amerikada. Əlbəttə bu seçkiyə artıq fərqli olacaq, bu kampaniya fərqli olacaq və bir misal da mən bilirəm ki, adamlar yenə də onları maraqlandıran mövzular göstərirlər. Kim onlara daha yaxşı gələ göstərir. İndi isə gördüyünüz kimi, günəlikdə onlar istirahat edir, uşaqların istirahat edir, məktəblər bağlıdır və daha çox da mən yerli cəmatı burada görürəm, əlbəttə gəlmələr də çoxdur. Bax, biz də əgər deyiriksə ki, həqiqətən Azərbaycanın turizmlərdə gəlir də çox alsın, turistlər üçün də əldə etdiyi yerə çevrilsin. Təşəkkür, bunları nəzərə almaq lazımdır. Hər yerdə, hər ən üzrə bir prod açması, butka qoyması, pul yığması, parkindən tutmuş, yığmaq üçün hər şey üçün. Təşəkkür, bunlar yol verilməzdir. Nəzərə almaq lazım ki, adamların nəsələ seçimi var. Azərbaycanda olmasa da kənarda onlar müqayisə edə bilirlər, seçə bilirlər. Görsünüz, su necə təmizdir, həqiqətən. Yaxşı, təmiz, dinçli, qum haqqında da bir məsələ var. Bu qədər. Sizin istifadə edir, sizə kiçik bir sürü ilə çalışıram. Tamam, qalın.